Herkese salam. Bugün sizinlə ləvəngi toyuğunun hazırlanma qaydasını görüşəcəm. Əvvəlcə 2 çay qaşığı alçı turşusu əlavə edirəm. Daha sonra 1 çay qaşığı tomat pastası. Üzərinə də biraz su əlavə edirəm. Çünki məndəki alçı turşusu çox qatı idi. Sonra üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı istiot əlavə edirəm. Mən əvvəlcədən toyuğu təmizləyəndə üzərinə yaxşı duzlayıb qoymuşdum buzluğa. Ona görə bu dəfə duz az əlavə etdim. Siz daha çox əlavə edə bilərsiniz. Daha sonra bu hazırladığım sosu toyuğa əlavə edirəm. Yaxşı toyuğun üzərinə çəkirəm. Hər tərəfini yaxşı sosla buluyuram. Və siz toyuğu necə hazırlayırsınız? Ləvəngi toyuğu hansı soslardan istifadə edirsiniz? Yorumlarda bildirə bilərsiniz. Əvvəlcədən məndə ləvəngi hazırlanmış ləvəngi var idi buzluqda. Onu əlavə etdim toyuğun içinə. Daha sonra 180 dərəcədə, 200 dərəcədə əvvəlcədən isidilmiş sobada üzəri qızarana qədər yaxşı pişənə qədər qızardıram. Və budur, toyuğumuz hazır. Belə videoların davamı üçün bəyənib takip etməyi unutmayın.